Salam əziz müəllimlər, hər birinizi xoş gördük. Mən Mürsəlova Gülnarə, FES Tədris Mərkəzinin kurikulum müəllimi. Əziz müəllimlər, bugün sizə göndərdiyim sınağı izah etmək istəyirəm. Gəlin birinci sualla başlayaq. Təhsil verənin vəzifəsi, təhsil alanın vəzifəsi və biz indi bunları, variantları uyğunlaşdırmalıyıq. Təhsil alanları fiziki və psixi zorakılığın bütün formalarından qorumaq, yadda saxlayın ki, bu müəllimin vəzifəsidir. Əlavə məşğələ, sinifdən xaric və məktəbdən kənar tədbir keçirtmək müəllimin vəzifəsidir. Təhsil müəssisəsini, tədrisin dilini, xarici dili, tam orta təhsil səviyyəsində təhsilin təmayülünü, tədris olunan dərsdən kənar məşğələləri sərbəst seçmək şagirdin hüququdur. Amma bizə burada nə verilib? Müəllimin vəzifəsi və şagirdin vəzifəsi. Deməli, əziz müəllimlər, bax, C variantı olan bütün variantları silirik. Qaldı B, D, E variantı. Mükafatlandırmaq və təltif olunmaq. Bax, bu da müəllimin nə idi? Hüququdur. Ona görə D variantı olan bütün variantları silirik. Deməli, burada nə qaldı? D variantı. 1AB. Sonra, pedagoji prosesin digər işçilərinə hörmət və ehtiramla yanaşmaq. Bəli, bu, şagirdin vəzifəsidir. Üzürsüz səbəbdən dərsdən yayınma hallarına yol verməmək də şagirdin vəzifəsidir. Deməli, 1-ə A, B, 2-yə Y, F variantları uyğun gəldi. Cavab D variantı. İkinci sual. Müəllim şagirddən moda, median, ədədi ortaya aid hesablamalar aparmağın həll yollarını bilib-bilmədiyini yoxlamaq üçün ona suallar verir. Şagird suala düzgün cavab versə, onda bilin hansını formalaşacaq. Baxın, əziz müəllimlər, moda, median, ədədi orta bildiyimiz kimi hesablama aparmaqla həll edilən bir üsuldur. Və biz əgər bir hesablama aparırıqsa, həll yolunu biliriksə, bizə nə lazımdır? Prosedural bilik lazımdır. Deməli, müəllim şagirdin prosedural biliyini yoxlamaq istəyir. Göllərin və şəlalənin iqtisadi əhəmiyyətini şərh edin. Bu stasiya Bulmun idraş taksonomiyasının hansı mərhələsinə uyğundur? Təbii ki, mən hər hansı göllərin də, şəlalənin də iqtisadi əhəmiyyətini şərh edə bilirəmsə, yəni onun əhəmiyyəti haqqında danışa bilirəmsə öz sözlərimdən anlamaq mərhələsinə aiddir. 4. Uyğunluğu müəyyən edin. Təhsil alma formasıdır, təhsilin pilləsidir, təhsilin formasıdır, təhsilin səviyyəsidir. Tam orta təhsil təhsilin səviyyəsidir. 4A. Distant təhsil təhsil alma formasıdır. B. Baxırıq, formal təhsil təhsilin formasıdır. C. Tam orta təhsil də təhsilin səviyyəsidir. Peşə ixtisas təhsili də təhsilin pilləsidir. D. Deməli, variantlar oldu. 1B, 2D, 3C, 4A. Baxırıq, belə variant varmı? 1B, 2D, 3C, 4A. Müəllim şagirdlərə tapşırıq verir. Yaşadığımız bölgənin dərman bitkiləri haqqında araşdırma aparın və təqdimat hazırlayın. Bu tapşırığı yerinə yetirən şagirdin əldə edəcəyi məlumat biliyin hansı növünə aiddir. Deməli, şagird araşdırma aparır və təqdimat hazırlayır. Deməli, bu tapşırığı yerinə yetirən şagirdin əldə edəcəyi məlumat biliyin hansı növünə aiddir? Deməli, biliyin konseptual növünə aiddir. Çünki bizdən araşdırma aparıb təqdimat hazırlamağımızı istəmir. Bizdən şagirdin əldə edəcəyi məlumatı istəyir, əziz müəllimlər. Refleksiya ilə bağlı verilənlərdən hansı yanlışdır? Şagirdlər həftəlik olaraq öyrəndikləri vacib məqamları qeyd edirlər. Bəli, bu refleksiyanın üsullarından biridir. Şagirdin dərindən öyrənməsini təmin edir. Doğrudur. Şagirdlər dərs ərzində nə öyrəndiklərini yada sala bilirlər. Bəli, refleksiya şagirdin dərsi daha yaxşı qavramasına kömək edir. Şagirdlər öz düşüncələrini və idraki proseslərindən xəbərdar olur. Düzdür, doğrudur. Mövzuya maraq oyatmaq üçün şagirdi təlimə cəlb edir. Bu, refleksiyaya aid deyil, motivasiyaya aiddir, əziz müəllimlər. Baxırıq. Tural debatda çıxış edərkən nitqində obrazlı ifadələrdən istifadə edir.
Turalda bilik və fəaliyyətin növünü müəyyən edin. Təbii ki, tural çıxış edirsə, burada prosedural bilik var. Əgər nitkində obrazlı ifadələrdən istifadə edə bilirsə, affektiv fəaliyyəti götürürük. Diferensial təlimə aid olmayanı müəyyən edin. Diferensial təlim nədir? Eyni anlayışı müxtəlif intellekti olan şagirdlərə çatdırmaqdır. Diferensial təlim belə deyək, şagirdə, ümumiyyətlə, təlimə bərabər imkanlar gətirir. Diferensial təlim eyni sinif mühitində müxtəlif qrupa daxil olan şagirdlərlə fərqli metodlarla işləməkdir. Doğrudur. Şagirdləri maraqlandıran sahə və mövzuları müəyyən edir. Doğrudur. Şagirdin maraqlarını ölçür diferensial. Diferensial təlimdə müzakirə mövzusunu müəllim, müzakirə obyektini şagird müəyyən edir. Doğrudur. Diferensial təlimdə müəllim mövzu əsasında bütün sinifə eyni tapşırıq verir. Bəs onda diferensiya pozulur axı? Mən bütün sinifə eyni tapşırığı verə bilmərəm. Tapşırığın səviyyəsi necə olmalıdır? Müxtəlif tipli çətinlik səviyyəsi orta, aşağı və yaxud da daha yüksək ola bilər. Yəni, amma eyni tapşırıq ola bilməz. Uyğunlaşdırma var, yenə də baxırıq. Tərlan dərs zamanı müəllimin onu qiymətləndirməyəcəyini bildiyi halda tapşırığı yerinə yetirir. Bu nədə yüksək cəlb olunmaya aiddir. Samir tarix fənnini sevdiyi üçün tarix dərsini oxuyur və bu da nəyəsə görə tarix dərsini oxuyursa, burada strateji uyğunlaşma var. Sevinç bütün sinif ilə ilk zamanı səssizcə bir kənarda əyləşir, dərsə mane olmur, dərsin bitməsini gözləyir. Bu nə deyir? Geri çəkilmə. Rəşad dərsi oxumur, həm davranış qaydalarına əməl etmir və dərsi pozur. Bu da nəyə aiddir? Xaosa. A. Deməli, 1, C, 2B, 3D, 4A. Baxırıq. 1C, 2B, 3D, 4A. B variantı. Müəllim qruplarla iş zamanı say uyğunsuzluğu yarandığı üçün şagirdin birini qrup işinə cəlb etmir və ona fərdi tapşırıq icra etməsini tapşırır. Bu zaman müəllim pedaqoji prosesin təşkilində verilən hansı tələbi düzgün yerinə yetirmir? Təbii ki, müəllim təlimdə bərabər imkanları pozur. Əgər bir qrupa eyni təlimi yaradırsa, həmin bir uşaq fərdi qrada qalırsa, bu nə deməkdir? Müəllimin təlimi düzgün qurmaması deməkdir. Müəllimin düzgün iş formasından istifadə etməməsidir və bununla da təlimdə bərabər imkanları müəllim pozmuş olur. Dəyərlərlə bağlı səriştələr hansı bənddə düzgün göstərilmişdir? Dəyər nədir? Dəyər bacarıq, səriştə nədir? Səriştə bacarıq deməkdir. Və biz bilirik ki, ümumi təhsildə şagirddə 3 cür səriştə formalaşdıra bilər müəllim. Təfəkkürlə bağlı, dəyərlə bağlı, fəaliyyətlə bağlı. Dəyərlərlə bağlı səriştələr hansılardır? Milli kimliyin dərki, fəal vətəndaş mövqeyi, şəxsi və sosial məsuliyyət, demokratiya və insan hüquqlarına hörmət, mədəni müxtəlifliyə hörmət. Da D variantı. 12. İnsan və cəmiyyət mövzusunu keçən müəllim gün ilə sual verir. İnsan cəmiyyətdə baş verən dəyişikliklərə nə dərəcədə təsir edə bilər? Bu suala cavab verən şagirddə biliyin və taksonomiyanın səviyyəsini müəyyən edin. Deməli, burada şagirdə biliyin növü kimi konseptual bilik lazım olacaq. Amma şagirdin bir fikri dəyərləndirməsini istəyirsə, konseptual bilik və dəyərləndirmə mərhələsini götürürük. Çünki burada şagirdin fikrini soruşur ki, cəmiyyətdə baş verən dəyişikliklərə insan necə təsir edə bilər? Burada artıq şagird öz düşüncələrindən danışır. Alt standarta aid verilənlərdən yalnız biri doğrudur. Alt standart fənnin məzmununu ümumi şəkildə ifadə edir, xüsusi şəkildə ifadə edir. Təlimdə inteqrativliyi təmin edir. Bəli, doğrudur. Alt standartın 4 funksiyası var. Təlimdə inteqrativliyi təmin edir. Təlim strategiyalarının düzgün seçilməsində mühüm rol oynayır. Sonra təlimin məzmununu davamlı inkişaf etdirir və təlimin məqsədini dəqiq müəyyən edir. Və burada təhsil yox, təlim sözü olmasına da diqqət edin. 14. İstədiyin peşə nümayəndəsini seç və əmək fəaliyyətinə əsasən onda formalaşan mənəvi keyfiyyətləri sadala. Bu tapşırığı yerinə yetirən şagirddə taksonomiyanın və biliyin növünü müəyyən edin. Əgər şagird hər hansı bir peşənin mənəvi keyfiyyətini sadalayırsa, nəyəcək xatırlamalıdır və onun faktoloji biliyi olmalıdır. 15.
Həm şagirdlərə düşüncələrini sinif ilə bölüşmə imkanı verir, həm də onlara dərs zamanı hərəkət edə bilmək imkanı verən əyləncəli bir fəaliyyətdir. Söhbət hansı iş üsulundan gedir? Təbii ki, söhbət sinif künclərindən gedir. Bəndlərdən yalnız biri doğrudur. BSG bölmə daxilində və bölmə sonunda, yarımilin sonunda aparıla bilər. Böyük summativ qiymətləndirmə bölmə daxilində aparılmır, bölmə sonunda, yarımilin sonunda aparılır. Formativ qiymətləndirmə şagirdlərin ilkin səviyyəsini müəyyən edir. Bu, diagnostik qiymətləndirmədir. Rəy summativ qiymətləndirmənin əsas komponenti sayılır. Doğru deyil. Summativ qiymətləndirmədə rəy yoxdur. Diagnostik qiymətləndirmə müəllimə şagirdə fərqli yanaşmağa və differensial təlimə imkan yaradılmasına şərait yaradır. Bəli, doğrudur. Baxaq, G variantı niyə yanlışdır? Summativ qiymətləndirmə şagirdin fəaliyyətini izləyir. Bu, formativ qiymətləndirməyə aiddir. Səba çevrənin radiusunun tapılması ilə bağlı bir neçə nümunəyə baxır və ümumi qayda müəyyənləşdirir. Səba hansı düşüncə formasından istifadə edir? Variantlar bu tərəfə düşür. Deməli, nümunələrə baxır, bir qayda müəyyən edirsə səba hansı düşüncəyə malikdir? Təbii ki, induktiv düşüncəyə. Burada variant yoxdur, mən induktivi götürürəm. Şagirdlərdə arzu olunmayan davranışı azaltmaq üçün nəyinsə əlavə edilməsi behaviorizmə görə nə hesab olunur? Arzu olunmayan davranış deyirsə, bax, bütün gücləndiricilərin üstünə xətt çəkilir. Çünki burada cəza lazımdır. Y variantı da getdi, simulaşdırmadan istifadə edir, getdi. Əgər şagirdə nəyisə əlavə edirəm, əlavə etmək nə deməkdir? Üstünə gəlmək deməkdir, düzdürmü? Üstə gəl. Yazırıq, müsbət cəzadan istifadə edir. Deməli, maraqlı bir roman oxudum, ikinci hökum. Mübtədası olan yaxud olmasa da asanlıqla bərpa edilə bilən cümlələrə müəyyən şəxsli cümlələr deyilir. Və mənimlə burada olmalıydı ki, da düşmüyüm. Nəticə, deməli, maraqlı bir roman oxudum. Maraqlı bir roman oxudum cümləsi, siləyim bunu. Bir roman oxudum cümləsi müəyyən şəxslə cümlədir. Deməli, mən birinci neynədim? Bu xüsusidir. Xüsusi bir nümunə gördüm və ondan qayda çıxartdım, onu ümumiləşdirdim. Deməli, xüsusidən ümumiyə gəldimsə, bu hansı mərhələyə aid olacaq? Ümumiyyətlə, hansı təfəkkürə aiddir bu? Məntiqi təfəkkürün hansı düşüncəsinə aiddir? İnduktiv düşüncəyə. İnduktiv düşüncə Piaget'in hansı mərhələsinə aiddir? C variantı, konkret əməli mərhələyə. Şagirdlərdə emosional intellekti formalaşdırmaq üçün verilənlərdən biri yanlışdır. Refleks etməsinə istiqamət verir, doğrudur. Dəstəkləyici mühit yaradır, doğrudur. Özünü qiymətləndirmə və yoldaş qiymətləndirməsindən istifadə etmək doğrudur. Metakognitiv düşüncəni dəstəkləyən fəaliyyətlərin həyata keçirilməsi doğrudur. Bu da emosional inkişafa aiddir. Şagirdə fasilitatorluq etmədən problemin həllini onun şəxsi təcrübəsinə buraxmaq. Baxın, bu emosional inkişafa aid deyil. Ümumiyyətlə, fasilitatorluq mümkün qədər, yəni şagirdə kömək deməkdir, scaffolding deməkdir. Hər bir müəllim bacardığı qədər müəyyən situasiyalarda öz şagirdinə kömək etməyi bacarmalıdır. Bir işi şagirdin öhdəsinə buraxmaq olmaz. Yəni, tamamilə buraxmaq olmaz. Düzdür, məsələn, biz Piaget'də öyrənirdik ki, şagirdin şəxsi təcrübəsi lazımdır. Mənə görə bu şagirdə görə dəyişə bilər. Yəni, bəzi şagirdləri biz həqiqətən də İşi onun şəxsi təcrübəsinə buraxmalıyıq. Bəzi şagirdlərə isə müəyyən mənada fasilitatorluq etmək vacibdir. Belə siz müəllimlər, əgər video sizə yararlı oldusa, mütləq bəyənin, rəy yazın, paylaşın. Bir daha mən əlaqə nömrələrimizi sizə xatırlatmaq istəyirəm. Əgər siz də Fes Tədris Mərkəzinin həm kurikulum, həm də digər fənlərinə yazılmaq istəyirsinizsə, ekranda gördüyünüz 055-527-2599 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Sağ olun, gələn sınaqlarda görüşərik.